Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün sizə Xırdalan dairəsinin yaxınlığında yeni bir həyət evi çəkib təqdim edirəm. Bura evimizin həyət yanı sahəsidir. Evimiz yeni tikili evdir. Qaz, su, işıq daim edir. Sənəd tam mülkiyyətdir. Yəni kupçadır sənədi, evin çöl görünüşüdür. 2 mərtəbəli 4 otaqdan ibarətdir. 5 daş kürsülüdür. Qazı, su, işıq daim edir. Xırdalan dairəsinin tam yaxınlığında yerləşir. İndi isə daxil olaq evə. Bura evin giriş hissəsi. Girişdə solda qonaq otağı yerləşir. Belə bir qonaq otağı var. Təmiri yeni yetkilaşıb, kombi xəttləri çəkilir. Bütün kanal xəttlər mövcuddur. Və qonaq otağı ilə üzbəz yerləşir mətbəx. Belə bir geniş mətbəxi var. Birinci və ikinci mərtəbədə sanitar qovşağı yerləşir. Birinci mərtəbədə yerləşən sanitar qovşağı. Aksesuarlarına qoyulub. Və qalxaq ikinci mərtəbəyə. Pirənkən betonlu üstü taxtadan yığılıb. İkinci mərtəbəyə qalxan kimi solda sanitar qovşağı yerləşir yenə. Burada ikinci mərtəbədə yerləşən birinci yataq otağıdır. Yataq otaqları kifayət qədər genişdir. Hər bir otağa da kombi xətti çəkilib hazır vəziyyətdə. Sadəcə alan adam özü kombisini qoyacaq. Burada digər yataq otağı yerləşir. Evin qiyməti 73.500 manatdır. Real alıcılara cozi endirim olacaq. Və burada yerləşir digər yataq otağı. Və onu da qeyd edeyim ki, bütün pəncərlərin qarşısı açıqdır. Hər birinə gün işığı düşür. Heç bir maniyə kəsmir pəncərlərin qarşısını. Otaqlarda gördüyünüz kimi geniş və işıqlıdır. Koridorun baş tərəfindən isə balkon var, öz həyətinə baxan. Küçəsi də asfalt küçədir. Yenə də əlavə nə sualınız olsa nömrə olacaq. Sən şuru ətraflı məlumat alıb gəlib evə baxa bilərsiniz. Digər yeni videoları izləmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bu günə bu qədər. Sağ olun.